Binəqədi, Nərimanov və Sabunçu rayonlarında qanunsuz küçə ticarətinə qarşı reyd keçirilib. Reydlərə rayon icra hakimiyyətinin nümayəndələri və polis əməkdaşları iştirak edib. Həm küçədə antisanitar vəziyyət yaranır, həm əhalinin gediş-gəlişi üçün problemlər yaranır. Hərəkətin intensivliyinə mane olan bu mənzərə həm də antisanitar şəraitin yaranması ilə nəticələnir. Bu yerlərdə yaxşı müştəri olur deyib, Nərimanov rayonunda yerləşən metro stansiyaların giriş çıxışını bağlayanların məqsədi qazanc əldə etmək olsa da, onlara qarşı mübarizə aparanlar başqa cür düşünür. Məlum olur ki, ticarətçilər həm də piyada keçidlərini zəbt etməyə də maraqlıdırlar. Küçənin hərəkət hissəsini gülləri düzmüsünüz, küçə, qanunsuz küçə ticarətinə məşğul olursunuz. Zəhmət olmasa bu küçə ticarətini yığışdırın, gülləri içəridə müvafiq yer ayırın, orada satış eləyin. Vətəndaşa mən ilk öncə dedim səkin üzəridir, bir də yol kənarında. Yol kənarına belə hallar yol verilməzdi. Analoji vəziyyət Binəqədi rayonunda Azadlıq metro stansiyası ətrafında və küçələrdə hökm sürür. Gəl ay müştəri deyib, meyvə tərəvə satan kim, paltar satan kim. Reyd zamanı qanunsuz küçə ticarəti ilə məşğul olan şəxslərə xəbərdarlıq edilərək ərazilərin təmizlənməsi tapşırıldı. Gediş-gəlişi görürsüz, mane olursunuz. Dükanın qabağı deyim, əllim ona qabağı deyil, bak görürsünüz, bak yoldur. Mane olursunuz. Obyektin daxilində satışlar görə bilərsiniz, amma obyektin çölündə satış eləmək olmaz, qadağandır. İnzibati xətalar məcəlləsinin 454-cü maddəsinin tələbini pozur. Gələn dəfə belə bir hallar baş versə, təkrar inzibati qayda protokol açılacaq. Bunları bura düzməklə piyadaların gediş-gəlişinə maneçilik törədirsiniz. Zəhmət olsa bunları yığışdırın, belə hallara da yol verməyək. Ticarət həm də bir mədəniyyətdir. Bu prosesdən satan kimi alan da razı qalmalıdır. Amma Sabunçu rayonunun Bakıxanov və digər qəsəbələrində təhsil müəssisələrinin yaxınlığında keçirilən reyd zamanı bu işə mədəni proses kimi yanaşanlara rast gəlinmədi. Gəlib gedənlərə mane olur, görürsünüz, arxada məktəbdir, uşaqların gəlib getməyi, valideynlərdir, sakinlərdir, narahatçı şikayət edirlər ki, gəlib getməyə maneçilik törədir, antisanitar vəziyyətdir, onun üçün də xahiş edirik, sizdən artıq dərəcədə xahiş edirik, bu küçə ticarətini yığışdırın. Bax, görürsünüz ki, elə bir yerdə qurmuşsunuz ki, bunu gəlib gedənlərə maneçilik törədir. Antisanitar vəziyyət yaranır. Bu küçə ticarətidir. Olmaz. Qanunla küçə ticarətinə icazə verilmir və İnzibati Xətalar Məcəlləsinin bununla bağlı müvafiq maddəsini pozanlar cərimə edilir. Qanunsuz küçə ticarəti, yəni müvafiq icra hakimiyyəti orqanları tərəfindən müəyyən edilmiş yerlərdə malların satılmasına və ya işlərin görülməsinə görə 80 manat cərimə tətbiq olunur. Eşad Bayramoğlu, Ələkbər Baxşıyev, Şəlalə Qaşırınova, ATV Xəbər.